videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. SSRİ'nin ilk ve son prezidenti Mikhail Gorbaçov adi insanlarla tez-tez ünsiyyatda olurdu. Vaxtaşırı necə deyirlər, xalqın arasına çıxırdı. Bəzən bu görüşlər planlaşdırılmamış olurdu. Telegraf.com bildirir ki, qəfil dayanmaların təşəbbüskarı çox vaxt baş katibin həyat yoldaşı Raisa Maksimovna olurdu. Məhz o deyirdi, Mikhail Sergeyeviç, insanların arasına çıxmaq lazımdır. Gorbaçov praktik olarak heç vaxt buna karşı çıxmır ve korteji dayandırmaq gösterişi verirdi. Sözsüz ki, onu həmişə şəxsi can güdənləri müşayiət edirdi. Kortej yolunda isə onlarla hep yüzlərlə misaniyer bu veya digər şəhərdə növbətçilik edirdi. Bununla belə, vaxtaşırı insidentlər baş verirdi. Belə insidentlərdən biri bir dəfə Kiyevdə baş verir. 1989-cu ildə Gorbaçov mühafizəçiləri üçün gözlənilmədən vətəndaşlarla ünsiyyət qurmaq üçün kortejə dayanmaq əmr edir. Mühafizəçilər baş katibi dövriyə alırlar. Xoşa gəlməz hal yaşamamaq üçün insanları ona yaxın buraxmamağa çalışırlar. Bu zaman böyük kütlənin arasından Gorbaçova doğru bir kez əşyaların saxlanması və daşınması üçün nəzərdə tutulan sapı olan düzbucaqlı çemodan atılır. Bu anda mühafizəçilərin peşəkarlığı özünü nümayiş etdirir. Zabit Andrey Belikov yıldırım sürəti ilə reaksiya verir. O kesi tutub onu Gorbaçovun yanından qaçırır. Hər şey o qədər sürətlə baş verir ki, əslində nə baş verdiyi anlaşılmır. Xoşbəxtlikdən heç kim zərər görmür. Keysdə bomba yox, mesajını çatdırmaq üçün belə dəbdəbəli üsul seçən növbəti ərizəçinin mesajı var idi. Belikovun bu hərəkəti Dövlət Təhlükəsizlik Komitəsi rəhbərliyi tərəfindən yüksək qiymətləndirilir. O, rəhbərlikdən təşəkkürnamə və qiymətli hədiyə alır. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.